Uşağının boyu balacadır, sümükləri zəifdir, yaddaşsızlıqdan və diqqətsizlikdən əziyyət çəkir, arıq, cılız, cansız qalıb. Onda mənə diqqətlə qulaq as. Çünki sən uşağına yetərincə inkişaf etməsi üçün lazım olan mikroelementləri vermirsən. Ona görə də uşağın inkişafdan qalır. Bəs nə etməlisən? Ekrandakı ürəyi qızart və mənə diqqətlə qulaq as. Yaxınlaşırsan, aptekə Alteravit sirop əldə edirsən. Bu Alteravit sirop istifadə edildiyi zaman tərkibindəki vitamin və mikroelementlərin köməyi ilə uşaqlarda boy artımını sürətləndirir, sümükləri möhkəmləndirir, yaddaşı, diqqəti gücləndirir. Ən əsası hiperaktiv uşaqlara belə çox müsbət təsir edir. Çünki mərkəzi sinir sisteminin fəaliyyətini yaxşılaşdırır. Ən üstün cəhəti onun həm uşaqlar, həm də böyüklər tərəfindən qəbul edilə bilməsidir. Ölkənin bütün apteklərində var. Olmasa da əczaçılarımızdan xahiş edin, sifariş edib gətirsinlər. Bu cür faydalı videoların davamı üçün profilin üzərindəki üstəgələr işarəsinə toxunun ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Balaoğlanla hər zaman sağlam qalasınız.